22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Qarabağ uğrunda vətən müharibəsi davam edir. Ordumuz düşmənə sarsıdıcı zərbələr endirərək yaşayış məntəqələrimizi azad edir. Tarixi torpaqlarımızda 3 rəngli bayrağımız ucaldılır. Son məlumatlara görə, ermənilər Şuşa döyüşündə ciddi itkilər veriblər. Belə ki, Polkovnik Artyom Mirzoyan, Keşfiyyat qrupunun komandirləri Ginil Fidanyan, Mikhail Sirunyan, Kapitan Vardan İlkinyan, Baş Leytinant Hamlet Grigoryan və başqa zabitlər məhv edilib. Həmçinin bir şad xəbər də Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyanın ağır yaralanmasıdır. Xocalı qatili Seyran Ohanyanın oğlunun da yaralandığını ermənilər təsdiq ediblər. Bundan başqa, daha bir Xocalı qatili ordumuz tərəfindən vurulub və hər iki ayağı amputasiya edilib. Bildirilir ki, ordumuz bugünədək Xocalı soyqırımında iştirak etmiş 34 erməni cəlladını məhv edib. Bu rəqəmin artacağı gözlənilir. Beləcə, Xocalı soyqırımının da qisası alınır. Xocalı qurbanlarının ruhları az da olsa rahatlıq tapır. Müdafiə Nazirliyindən verilən məlumata görə cəbhədə Ermənistanın 022-ci xüsusi təyinatlı hərbi hissəsinin şəxsi heyəti mühasirəyə alınaraq məhv edilib. Döyüşlər başlayandan indiyədək canlı qüvvə sarıdan xeyli itkiyə məruz qalan düşmən xüsusi təyinatlarını gücləndirmək məqsədi ilə bir müddət əvvəl onlara könüllülər və yerli sakinlər də qoşulub. Buna baxmayaraq, son döyüşdə ağır itkilər verən xüsusi təyinatlılar mövqelərindən çəkilmək məcburiyyətində qalıb. Daxil olan məlumata görə Ermənistandan işğal olunmuş ərazilərimizə gətirilən 178-ci Əlahiddə Kəşfiyyat taboru da döyüşlərdə ölü və yaralı olaraq şəxsi heyətinin yarısını itirib. Bilməyənlər üçün deyək ki, 022-ci xüsusi təyinatlı hərbi hissə ermənilərin ən çox güvəndikləri qruplaşmaydı. Artıq o qruplaşma yoxdur. Bəs bugün cəbhədə daha nə baş verir? Gəlin hazırda cəbhə bölgəsində olan jurnalist Səxafət Məmmədin şərhini dinləyək. O yazır. Axşam arxa tərəfdə sakitlik kimi görünsə də, əslində döyüşlər davam edir. Özü də son dərəcə şiddətli. Səhər saatlarında yenidən Tərtər və Ağdamın yaşayış məntəqələrinə erməni ordusunun artilleriyası tərəfindən zərbələr indirilib. Ağdamın sol cinahında səhər saatlarında və hazırda ciddi döyüşlər gedir. Ağdam yazmadım, ha, cinah yazdım. Əslində, iki gündür baş verənlərdən sonra bunu gözləyirdim. Qarşı tərəf çox ciddi itki verib. İtki də deyəndə, canlı, qüvvə və hərbi texnika nəzərdə tutmuram, yer olaraq da itki verib. Bayraqlarla bağlı sual çox verilir. Erməni tərəfi iddia edir ki, güya tükənib, o elə düşünsünlər. Amma tükənməyib, hər şey plana uyğundur. Nə olacağını da görəcəksiniz. Son olaraq bildirim ki, cinahdakı fəallıqları boğulmaq üzrədir. Səxafət Məmmədin şərhindən aydın olur ki, artıq ermənilərin digər müdafiə xətləri də yarılıb və yarılmaq üzrədir. Düşmən getdikcə, labüd sona yaxınlaşır. Bu arada, Qondarma Donbas Respublikasının keçmiş müdafiə naziri Igor Strelkov artıq Ermənistan silahlı qüvvələrinin Azərbaycan ordusu tərəfindən mühasirəyə alındığını bildirib. Strelkov, Ermənistan silahlı qüvvələrinin ciddi strateji səhvlərə yol verdiyini deyib. Azərbaycan ordusu Şuşa və Stepanakertdə yerləşən Ermənistan hərbiçilərini mühasirəyə alıb. Artıq onların geri çəkilməyə yolu bağlanıb deyə Strelkov vurğulayıb. Onun sözlərinə görə Şuşanın tutulması ciddi strateji nailiyyətdir. Şuşa tutulacağı təqdirdə ondan sonra Dağlıq Qarabağda əldən gedəcək. Bu, bir neçə həftənin işidir. Hətta ermənilər şəhəri əllərində saxlasalar belə, o zaman yeni ildə erməni ordusunun darmadağın olunmasına görə müharibə bitəcək deyə o bildirib. Şuşa haqqında danışan keçmiş kəşfiyyatçı Polkovnik Azay Kərimov şok bir fakta toxunub, o deyir. Şuşada ermənilərin böyük silah, sursat və ərzaq ambarları var. Təbii ki, milli ordumuzun komandanlığı belə strateji obyektləri, hərbi qərargah və silah, sursat ambarları haqda yetərli informasiya malikdir və verilən rəsmi məlumatlardan da bəlli olur ki, bunun əsasında həmin obyektlərin xeyli hissəsi artıq məhv edilib. O yaxşı yadımdadır ki, Şuşanın təxminən 10, Xankəndinin isə 3-4 kilometrliyində yerləşən və inzibati cəhətdən Şuşa rayonuna daxil olan Malıbəyli kəndində vaxtı ilə 15-16 böyük mal ferması, 7 məhsul ambarı, neçə-neçə yeraltı taxıl ambarları olub.
Atam Sovet dövründə orada savxoz direktoru işlədiyi üçün bunları yaxşı bilirəm. İşğaldan sonraki illərdə orduda olduğum müddətdə əldə etdiyim kəşfiyyat məlumatları əsasında da hesab edirəm ki, ermənilərin məhz Malıbəlidə böyük silah, sursat və ərzaq ambarları yerləşir. Sözsüz ki, ordumuz da bu haqda məlumatlıdır və bəlkə də oradakı ambarları artıq çoxdan məhv edib deyə o bildirib. Ehtiyatda olan digər polkovnik, hərbi ekspert Üzeyir Cəfərov şad xəbərlər verib. Stat. Azərbaycan Prezidentinin ötən günlərdə dediyi hamının yaxşı yadındadır ki, biz Şuşaya bir nəfəs qədər yaxınıq. Yəni, bu o deməkdir ki, ard-arda elanlar olmalıdır. Elanlar da yəqin ki, işğaldan azad edilmiş ərazilərlə bağlı olacaq. Azərbaycan Silahlı Qüvvələri indi elə bir mərhələdədir ki, bir-birinin ardınca bizim işğal altında olan əraziləri düşməndən azad edirlər. Tonaşen istiqamətində Azərbaycan Silahlı Qüvvələri düşmənin çox mühüm hərbi qərərgahını, həm şəxsi heyətini, həm də ki hərbi nöqteyi nəzərdən digər vacib olan infrastrukturunu məhv edib. Bu o deməkdir ki, biz artıq Ağdərə istiqamətində Xocavənd və Ağdamla bağlı çox böyük dəyişikliyin şahidi olacağıq. Hər şey plan üzrə gedir. Başa düşürəm, hamı istəyir ki, rayonlar işğaldan azad olunsun. Amma birinci növbədə, şəxsi heyətinin təhlükəsizliyi təmin olunur. Çünki göstəriş verilib ki, şəxsi heyətin, yəni əskər və zabitlərimizin həyatı nəyin bahasına olursa olsun, qorunsun. Ona görə ki, erməni də sakitləşmək bilmir. Düşmən faktiki olaraq çox böyük çətinliklə baş-başa qalıb. Onun imkanları da məhdudlaşır. Artıq Laçın koridoru bağlanıb. Ermənilər də vəziyyətin ciddiliyini anlayırlar. Çünki lazım olan istiqamətlər də Azərbaycan ordusu nəzarət edir. Ona görə də ermənilər çıxılmaz vəziyyətə düşüblər. Bizim əskər və zabitlərimizin döyüş ruhu olduqca yüksəkdir. İndiyə qədər 4 rayon mərkəzi, 200-dən çox yaşayış məntəqəsi azad olunub. Amma indi söhbət Şuşadan, Laçından, Xankəndindən gedir. Bu tarixdir. Biz indi kənardayıq. Amma o uşaqların hər biri o tarixin bir parçasıdır. Yəni o tarixi yazan insanlardır. Təsəvvür edin ki, həyatda atanı, ananı, bütün xalqı arzuladığı arzuya çatdırırsan. Onun özü də əskər və zabitlərimiz üçün əlavə bir motivasiyadır. Şükürlər olsun ki, hər şey plan üzrə gedir. İnanıram ki, Azərbaycan əskərləri yaxın günlərdə o tapşırığı da sona çatdıracaqlar. Biz bunu gizlətmirik. Zaten prezident də demişdi ki, Şuşasız bu iş bitmiş hesab oluna bilməz. Şuşa, Xankəndi, Laçın, Kəlbəcər, Ağdam, Ağdərə və digər yaşayış məntəqələrimiz də yaxın günlərdə ard-arda elan olunacaq. Düşmənin vəziyyəti son dərəcə çıxılmazdır. Həddindən artıq çətin duruma düşüblər. Ona görə də düşünürəm ki, yaxın günlərdə daha xoş xəbərlər eşidəcəyik. Statın sonu. Əziz dostlar, sizə cəbhə ilə bağlı ən son və maraqlı məlumatları çatdıracaq. Ordumuzun zəfər yürüşü davam edir. Allah ordumuzu, xalqımızı qorusun. Zəfər bizim olacaq. Qarabağda görüşənə dək sağlıqla qalın.